Bu problem əsas təhlükəsizlik problemidir. Yəni pul yığılması, bəziləri elə hesab edir ki, Azərqaz bütün pulların yığılmasına görə bunu eləyir. Əslində mən araşdırdım ki, pul yığmaq problemi yoxdur Azərqazın. Ödənişləri çox yüksək səviyyədədir. Bəzən hətta keçən ay 100%-dan artıq ödəniş olubdur. Problem orada deyil. Problem təhlükəsizliklə bağlıdır. Məsələn, son dövrdə hadisələr baş verir, qaz sızmasından bağlı, tutaq ki, dəm qazından bağlı. Bu kimi problemlər qaz cihazlarının, qaz qurğularının qeyri-standart formada işlədilməsi və kustar üsullarla çəkilməsi, biri mətbəxə çıxardır, bir balkona çıxardır qazı və bunu peşəkar ixtisaslaşmış kvadratçı şirkətlərə yox, onlar bir qədər düzdür, adi ustadan baha eləyir, ona görə daha ucuz qiymətə usta çağırıb kustar üsulla bunu eləyirlər. Və nəticədə həm bu cihazlar, həm bu borularda sızma baş verir və bu partlaş işe gətirib çıxardır, faciələrə gətirir böyük bir. Ona görə Azərqaz indinə qədər, bu ilə qədər Azərqazın əlindən o səlahiyyət alınmışdı. Evlərdə yoxlama aparmaq səlahiyyəti, evlərdə, mənzillərdə yoxlama apara bilmirdi. Amma Nazirlər Kabinetinin qərarıyla bu səlahiyyət yenidən Azərqaza qaytarıldı. Bu ilin ikinci yarısından artıq Azərqaz bütün mənzillərdə, evlərdə, obyektlərdə qaz sistemini yoxlamalıdır, təhlükəsizliyini yoxlamalıdır. Bir də tək bu deyil, Azərqaz həm də sayğaçların müəyyən bir müddəti var, istismar müddəti var da, hər birinin indi fərqlidir, düzdür, 3 il, 5 il. Bu müddət başa çatanda Azərqaz sayğacı yoxlayıb onun dəqiq işləyib işləmədiyini aydınlaşdırmalıdır, problemdir isə dəyişdirməlidir. Bunun üçün mənzilə evə daxil olmalıdır, yoxlamalıdır Azərqazın əməkdaşları və buna maneələr törədilir. Əgər sayğacda problem varsa, vətəndaş müraciət edir, onun iştirakınla sayğac laboratoriyada yoxlanır. Müqayisəli şəkildə, müxtəlif formalarda yoxlanır, abonentə göstərilir ki, bu sayğac düz yazır və yaxud düz yazmır. Düz yazmırsa, Azərqazın borcudur onu düzəldib dəyişməyə. Öz yəni, hesabına. Öz hesabına. Amma bu vətəndaş burada, bilirsinizmi, mən istəmirəm deməyi düzgün deyil. Bəlkə sənin sayğacın daha da artıq yazır, sənin zərərə salır və yaxud problemli də işləmir. Bu, müəyyən bir istismar müddəti başa çatanda yoxlanmalıdır. İndi bu mərhələdə Azərqaz nə edəcək? Yeni tikilən mənzil və binalarda bu yeni sayğaclar quraşdırılacaq, Gəncədə istehsal olunan. Sonrakı o qalan əvvəlki evlər, obyektlərdə isə mərhələli şəkildə deməli, ərazilər üzrə və yaxud sosial qruplar üzrə mərhələli şəkildə dəyişdirilməsi prosesi gedir, vaxt başa çatdıqca. Məsələn, artıq hansı binalarda köhnə sayğacların vaxtı tam olub, 3 il, 5 il. Artıq onlarda tamamilə təzə sayğaclar qurulacaq.